Salam, hər vaxt xeyir olsun əziz kanal izləyiciləri. Xırdalan şəhərində 119 yolunda belə bir 3 otaqlı həyət evi satılır. Bu evin həyətidir. Yəni yer daşla döşənir. Su sayğacı qoyulub, krantı var, ehtiyac üçün su çəni var. Trapı var. Bura kombi aparatı qoyulub. Yəni evin izləməsi var. 5 daş hündürlüyündə tikilib. Biz daxil olduq evin içərisinə. Biz daxil olduq evin dəhlizinə. Bura qonaq otağıdır. Yəni döşəməsi taxtadır. Kombisi çəkilib. Bura yataq otağıdır. Bura uşaq otağıdır. Bura sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Bura mətbəxidir. Yəni yaşayışlı ev olub. Mətbəx mebeli evin içərisində qalacaq. Satan qiymətin içərisindədir. Bunun torpağının da evində kupçası var. Tam mülkiyyətdir. 70 min manatdır, cüzi endirim olacaq. Ev iki daşdan tikilib. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.